Bir kadın düşünün. Atası peygamber, anası cennet kadınlarının en üstün kadınlarından biri. Hayat yoldaşı masum imam. İki oğlu imam ve bir kızı İslam'da sabrın ve azametin simvolu. Herden sizden soruşurlar ki, bu yas saxlayırsınız bir kadın için. Kimdi axı bu kadın? Doğrudan da. Kimdi bu kadın? Xanım Fatıma Məkkədə, Peyğəmbər və Xanım Xədicənin ailəsində dünyaya gözlərini açır. Peyğəmbər və Xanım Xədicənin sonuncu övladı idi. Fatıma adının mənası da çox qəribədir. Peyğəmbər hədislərində deyir ki, Fatıma ona görə Fatıma adlanıb ki, o və onu sevənlər cəhənnəm ateşindən qorunacaqlar. Xanım Fatımənin bir çox ləqəbi, bir çox təxəllüsü var. Bunlardan ən məşhuru Zəhradır. Zəhranın mənası nədir? Zəhra təxəllüsü niyə qoyulub xanım Fatıməyə? Bu barədə məsumlardan çoxlu hədislər var. Hədislərdə deyilir ki, xanım Fatıməyə ona görə Zəhra ləqəbi qoyulub ki, o mehrabda namaz qılarkən bir ulduz kimi parıldayırdı. Zəhra sözünün mənası da ərəb dilində işıq saçan, parıldayan deməkdir. Xanım Fatımənin başqa bir təxəllüsü də Ümmü Əbiha'dır. Ümmü Əbiha ərəb dilində atasının anası mənasını verir ki, bunu Azərbaycanda da görmüşsünüz. Atalar öz qızlarına anam, ana deyə xitab edirlər. Amma xanım Fatıma ilə Peyğəmbərin arasında olan bu Ümmü Əbiha məsələsi tam başqadır. Yəni bu sözdə deyilən bir şey deyil, bu həqiqətən praktikada göstərilmiş bir şeydir ki, Peyğəmbərin ən çətin, ən ağrılı, ən narahat günlərində xanım Fatıma onunla elə rəftar edirdi, onun qayğısına elə qalırdı ki, sanki onun qızı yox, anasıdır. Və ona görə də xanım Zəhranın digər ləqəbi də Ümmü Əbihadır, yəni atasının anası. Xanım Fatımənin ən məşhur ləqəblərindən biri də Kövsərdir. Və Kövsər ləqəbinin ona verilməsinin çox maraqlı bir tarixçəsi var. Peyğəmbər xanım Xədicə ilə evləndikdən sonra onların ilk övladı oğlan övladı olur, Qasim adında. Və Qasim 2 yaşında dünyaya gözlərini yumur, vəfat edir. Ardınca Peyğəmbərin ikinci övladı qız olur Zeynəb adında və o da 4 yaşında dünyadan köçür. Ardınca Rüqəyyə, o da 4 yaşında dünyadan köçür. Ondan sonra isə Ümmü Gülsüm adında Peyğəmbər və xanım Xədicənin bir qızları dünyaya gəlir. Və Ümmü Gülsümdən sonra da dünyaya gözlərini açan onların sonuncu övladı xanım Fatımətüz Zəhradır. Xanım Zəhra artıq dünyaya gözlərini açanda Məkkə müşrikləri Peyğəmbəri lağ etməyə başladılar. Bilirsiniz, Məkkədə həmin dönəmdə, cahiliyyət dönəmində oğlu olmayan insana əbtər, yəni sonsuz deyirdilər ki, sənin nəslin davam etməyəcək. Və artıq Peyğəmbərin növbəti övladı da qız olduğu zaman, yəni xanım Zəhra dünyaya gözlərini açdığı zaman Peyğəmbəri lağ etməyə başladılar və ona dedilər ki, sən əbtərsən, sənin soyun davam etməyəcək. Və bu çətin dönəmlərdə, bu çətin situasiyalarda Peyğəmbərin ağırlı dönəmlərində dünyaya göz açan xanım Zəhra haqqında bir surə nazil olur. Allah öz Peyğəmbərinə deyir, İnna ateyna kal kafsar. Biz sənə Kövsəri əta etdik, Kövsəri verdik. Fəsalli rabbikə və anhar. Elə isə qurban kəs, dua et və namaz qıl. İnna şəniəkə vəl əbtər. Və kim ki sənə əftər deyir, sonsuz deyir, əftər, sonsuz elə onun özüdür. Və bu surə, Kövsər surəsi 3 ayədən ibarətdir, xanım Zəhra haqqında nazil olmuş bir surədir ki, bununla Allah öz Peyğəmbərini təsəlli edir və ona bir söz verir. Söz verir ki, sənə sonsuz deyən insanlar özləri sonsuz olacaqlar və sənin nəslin məhz Kövsərdən, yəni xanım Zəhradan davam edəcək. Və illər keçdikdən sonra biz görürük ki, tarix bizə bunu göstərir ki, həqiqətən də Allahın verdiyi bu söz özünü tutdu və Peyğəmbərin soyu elə xanım Zəhradan davam etdi. Bugündə ən böyük soy, ən böyük nəsil elə Peyğəmbərin xanım Zəhradan davam edən soydur. Xanım Zəhra gənclik yaşına gələndə Peyğəmbər onu ən sevimli səhabəsi, öz əmisi oğlu və Beysətdən qəbr evinə qədər Peyğəmbərin yanında olmuş Həzrət Əli ilə evləndirdi. Və məşhur bir söz də var, deyirlər ki, xanım Zəhra ilə Həzrət Əli ona görə evləndi ki, Peyğəmbər evindən çıxan qız ancaq Allah evindən çıxmış oğlanla evlənə bilərdi. Bilirsiniz, Həzrət Əli də Kəbə evində dünyaya gəlib, yəni Allahın evində, Kəbədə dünyaya gözlərini açıb. Və bu iki böyük şəxsiyyət, bizim iki müqəddəs şəxsiyyətimiz izdivac bağladılar və onların toyu oldu. Onlardan da
İmam Həsən, İmam Hüseyin və xanım Zeynəb kimi övladlar dünyaya göz açdılar. Həzrət Əli ilə xanım Zəhranın toy günü çox maraqlı bir hadisə var, çox maraqlı bir hədis var onların toy günü haqqında. Həzrət Əli gəlir, görür ki, xanım Zəhra toy günü çox qəmgin halda oturub və ondan soruşur ki, Zəhracan, niyə bu qədər qəmginsən? Xanım Zəhra Həzrət Əliyə deyir, mən bu gün axirəti xatırladım. Necə ki, bu gün atamın evini tərk edib sənin evinə gəldim, eləcə də bir gün sənin evini tərk edib qəbir evinə qonaq olacağım. Bəli, xanım Zəhra elə bir şəxsiyyət idi ki, heç vaxt dünya nemətləri onun gözündə bir dəyərə sahib deyildi və hər zaman öz axirətini düşünürdü və bir gün ondan soruşurlar ki, ya Zəhra, sənin dünyada ən çox sevdiyin şey nədir? Xanım Zəhra deyir, mənim dünyada 3 sevdiyim şey var. Bunlardan birincisi Allahın Quranını oxumaq, Allahın kitabını oxumaq. İkincisi Peyğəmbərin nur simasını izləmək. Üçüncüsü isə öz malımdan insanlara, fəqirlərə sədəqə verməkdir. Xanım Zəhranın ibadətləri də çox məxsusidir. Xanım Zəhra heç vaxt ibadətlərdə özü üçün dua etməzdir. Ancaq qonşuları və müsəlmanlar üçün dua edərdi. Hətta İmam Həsəndən bir hədis var. İmam Həsən hədisdə deyir ki, bir gün gördüm ki, səhərə qədər anam namaz qıldı, dua etdi, namaz qıldı, dua etdi və gördüm ki, bütün ibadəti boyunca ancaq müxtəlif kişi və qadınların adını çəkərək dua etdi. Namazını bitirəndən sonra gəldim, anamdan soruşdum, dedim, anacan, niyə görə bu qədər adamın adını çəkdin, amma özün üçün dua eləmədin? İmam Həsən deyir ki, anam mənə cavab verdi ki, əvvəl qonşuların, müsəlmanlar, sonra sən. Bəli, xanım Zəhra bu şəxsiyyətdir. Xanım Zəhra bu insandır. Xanım Zəhra çox qısa ömrünə rəğmən bu gün istənilən bir müsəlman qadının həyatına işıq sala biləcək və onun nümunə bir şəxsiyyət halına sala biləcək bir insandır. Fenomen bir şəxsiyyətdir xanım Zəhra. Sizdən soruşurlar, xanım Zəhra kimdir? Siz onlara cavab verin. Xanım Zəhra Peyğəmbərin gözünün ağı qarası qızı, İmam Əlinin həyat yoldaşı canparəsi, İmam Həsənin anası, İmam Hüseynin anası, xanım Zeynəb kimi bir şəxsiyyəti yetişdirən, tərbiyə edən bir qadın, cənnət qadınlarının seyyidəsi və s. və ilaxır saymaqla bitməyəcək qədər fəziləti və üstünlüyü var xanım Zəhranın. Və bu günlər xanım Zəhranın şəhadət günləridir. Bu günlər münasibəti ilə mən başda İmam Zaman olmaqla Allahın salamı olsun ona və Allah onun zuhurunu tezləşdirsin. Başda olmaqla bütün Əhl-i Beyt nümayəndələrinə və bütün müsəlmanlara başsağlığı verirəm. Və videonu Həzrət Əlinin xanım Zəhranın qəbri başında kiçik bir xütbəsi ilə bitirmək istəyirəm. Bu xütbə də deyil, bir növ xanım Zəhra ilə dərdləşmədir. Həzrət Əli xanım Zəhranın məzarı başında deyir, bu gün səni dəfn etdim və sənin müqəddəs ruhun mənim sinəmlə boğazım arasından bayıra çıxdı. Səni öz əllərimlə torpağa yola saldım. Bəli, Allahın kitabında mənim üçün qəbulların ən gözəli var. Allahdan gəlmişik, Allaha gedəcəyik. Şübhəsiz, əmanət geri alındı. Zəhra əlimdən çıxdı. Ya Peyğəmbər, bu gün bu səma nə qədər çirkin və bu dünya nə qədər toz duman içindədir. Kədərim sonsuzdur. Gecəm yuxsuzluqla keçir. Kədər həmişə qəlbimdədir. Və bu vəziyyət Allahın mənim haqqımda da sənin olduğun diyarı qərar verdiyi günə qədər davam edəcək. Zəhra getmə dayan, Zəhra getmə dayan, səbrim oldu talan, Heydər avarə qaldı. Məndə yoxdu davam, sənsiz öləm inan, Heydər avarə qaldı. Dağlar əli ayrılıqdan Siləsin dağlar əli evdə sənsiz Gecələr ağlar əli evdə sənsiz Gecələr ağlar əli